Ukrayna ordusunun son 24 saat ərzində Donetsk istiqamətində itkiləri 560 nəfər şəxsi heyət, ABŞ istehsalı olan M113 zirehli transportörü, ABŞ istehsalı Hanvi zirehli döyüş maşını və 5 pikap olub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya qoşunları Ukraynada keçirilən xüsusi hərbi əməliyyatda Ukrayna ordusunun 3 briqadasının komanda məntəqələrinə zərbələr endirib. Rusiya qüvvələrinin qruplaşmalarının operativ taktika aviasiya vasitələri, pilotsuz uçuş aparatları, raket qoşunları və artilleriyası, 5-ci hücum, 54 və 92-ci mexanikləşdirilmiş briqadalarının komanda məntəqələrinə zərbələr endirilib. Nazirliyin bəyanatında deyilir. Bundan əlavə Rusiya qoşunları son 24 saat ərzində 124 ərazidə Ukraynanın kütləvi canlı qüvvəsi və hərbi texnikasına ziyan vurub, deyə məlumatda bildirilir.